iktisadi inkişaf ve güclü vətəndaş. Bugün ülkemiz bir qədər... Yaxın eləşin. Görün nə deyirəm. Siz televizorda göstərilən nağıllara yox ha. Xaladelnikin içində olanlara inanın. Çünki əsil həyat və əsil həqiqət sizin xaladelnikinizin içindədir. Aydındır. Başa düşdünüz nə demək istəyirəm. İndi gəlin baxa görək mənim xaladelnikimdə nə var. Tak, görək o inkişaf nə inkişafıdır elə. Buy, buy, buy. Büzüşmüş pomidor. Bu getdi. Büzüşmüş xiyar. Və of, of, of. Ən çox sevdiyim aboy. Sən bizim dar günümüzün xilaskarısan. Belə.